Strategiyamız yox, konsepsiyamız yox, heç nəyimiz yoxdur. Və də Allahın buna gedirik də, yəni. Harda qırlar model. Yağış yağanda gəlin üstünə torpaq tökər düzələr. Bizlər elədir. Yəni sadəcə bu gündən yaşayan modeldir biz Azərbaycan ali təhsil sistemi modeli. Salamlar, hər vaxtınız xeyir olsun. Mən Əminə Diqanayeva və EduSpec YouTube kanalına xoş gəlmisiniz. Bugün biz təhsildən danışırıq, spesifik olaraq ali təhsildən və qonağımız bu dəfə də Tural Məmmədovdur. Tural bəy, xoş gəlmisiniz. Xoş gördük Əminət xanım. Mən də sizi və EduSpec kanalından bütün tamaşaçılarını salamlayıram, izləyicilərini və çox sağ olun ki, növbətdə məni dəvət etmisiniz. Növbəti dəfə sizi dəvət eləməyimin xüsusi bir səbəbi var. Ona görə ki, belə deyirəm, çox deyil o insanlar ki, doğrudan da belə təhsili hər tərəfli yaxşı bilir və müsbət tərəfləri, mənfi tərəflərini obyektiv şəkildə qiymətləndirə bilir. Bu dəfə istəyirəm Tural bəy sizdən sizinlə belə deyim, ali təhsil haqqında danışaq. Çünki ali təhsil haqqında danışmağa hər tərəfli belə professional və etik olaraq haqqınız var. Deyəsən 16 ildən çoxdur ki, ali təhsil sistemlərində fəaliyyət göstərirsiniz. Tural bəy, ilk sualımı ondan başlamaq istəyirəm ki, ilk bir background deyirik, ingilis dilində arxa fon bir məlumat verim. Son illərdə xüsusi cəhdlər var ki, ali təhsilin əlçatanlığı ölkədə artırılır və çalışır ki, daha çox insanı cəlb eləyək. Buna ehtiyac varmı? Yəni, ali təhsili hər kəs almalıdır, yoxsa yox? Nə düşünürsünüz bu barədə? Demək, ali təhsili hər kəs almalıdır. Bu çox ciddi bir diskussiya mövzusudur. Mən indi bunun müsbət və mənfi tərəflərini sadalayacağam. Birinci, nəyə görə almalıdır, nəyə görə almalı deyil. Birinci, baxaq ki, nəyə görə almalıdır. Bizdə son 3 ildə, xüsusən çox ciddi mənada, Əminət xanım, bu plan yerlərinin sayı artırılıb. Yəni, bakalavr ilə bağlı artırılıb, magistratura təhsili ilə bağlı artırılıb və məqsəd nədən ibarətdir? Hökumət belə düşünür ki, bizdə ali təhsil insanların sayı nə qədər çox olsa və bu çox ciddi bir əlavə dəyər yaradacaq iqtisadiyyatda. Və ali təhsilin müsbət tərəflərindən biri də mən sizə bir məqamda qeyd edim. Bundan ibarətdir ki, ali təhsil eyni zamanda çox ciddi bir positive externality yaradır. Positive externality nədir? Elmi tədqiqatlar göstərir ki, istənilən bir cəmiyyətdə, istənilən bir ölkədə ali təhsil insanların sayı artdıqca, orada cinayət səviyyəsinin criminal level aşağı düşür. Bilirsiniz, yəni, cinayət səviyyəsi aşağı düşür, faiz eləsi, ciddi mənada aşağı düşür. Yəni, bu elmi tədqiqatların nəticələridir. Ancaq gəldik ali təhsillə bağlı məqama. Ali təhsili insanların bir sayını artırırıq, düzdür? Və həqiqətən biz bunları hamısını işdən təmin edə bilirikmi? Bir var ki, kəmiyyət artımı, bir də var keyfiyyət artımı da. Bunlar da bilirsiniz, çox ciddi, önəmli aspektlərdir. Gəldik bu mənfi hallara, mən indi müsbəti yekunlaşdırım, mənfi keçsəm. OECD var da, bilirsiniz, bu çox ciddi bir qurumdur və onun da elmi tədqiqatları göstərir ki, demək, bir cəmiyyətdə ali təhsilli insanların sayı artdıqca, o sonda bir cəmiyyətdə, təxminən bir ölkədə də, bir hökumətdə ümumi daxili məhsulun bir il ərzində 5% artımına səbəb olur. Yəni, bu çox ciddi bir arasındakı əlaqəni ifadə edir. Və bizdə bilmirəm, bu tədqiqatlara aparılmayıb, bilmirəm, indi bunu aidiyyatı qurumlar daha yaxşı bilərlər. Gəldik mənfi aspektlərinə. Mənim fikrimcə, ümumiyyətlə, hamı ali təhsil almalı deyil və ali təhsil əslində, mən yenə də şəxsi subyektiv fikrimdir ki, ali təhsil əslində luxury goods olmalıdır. İqtisadiyyatda bunlar bölünür. Məsələn, bir var normal goods, var inferior goods, bir də luxury goods. İndi bunların fərqlərini izah edə bilərəm. Luxury goods olsun ki, hamı üçün əlçatan olmasın. Məsələn, bizim kimi cəmiyyətlərdə nəyə görə olmasın? Çünki bizim cəmiyyətdə kifayət qədər ali təhsilli diplomlar yaranıb. Ali təhsilli diplomlar ordusu yaranıb. Və biz bu insanlara iş tapa bilmirik, biz iş verə bilmirik. Yəni, məsələn, nümunələr verin, məsələn, nümunələr desəm, siz məsələn, sadəcə ona təbəssümlə qarşılayarsınız, mən nümunə deyəcəm sizə. Ölkənin 3 dənə ən böyük universitetlərindən biri, üzr istəyirəm, Bakı Dövlət Universiteti var. Bakı Dövlət Universiteti, indi Azərbaycan Dövlət İqtisad Universitetidir, indi adı bir rebranding olub və Texniki Universiteti. Onların siz məşğulluq göstəriciləri var. Bu rəsmi statistikadır. Mən bunu heç bir yerdən götürməmişəm. Dövlət Məşğulluq Agentliyinin rəsmi statistikasına əsasında istinad edib deyirəm. Demək, UNEC məzunlarından böyük əksəriyyətin tapdığı iş yerlərini sizə sadalayıram. Harada işləyirlər hazırda? İşləyirlər ən çox demək, Araz marketdə. İşləyirlər ən çox Bravoda.
işləyirlər ən çox Azada. Və yalnız bir dənə normal qurumlar arasında Kapital Bank. Yəni ən çox işlədiyi 4 qurum var. Azza, Kapital Bank, Araz Market və Bravo. Bu, yəni UNEK məzunlarının bu işlədiyi yerlərdir, məzunlarının. İndi gəldik digər məqama. Texniki universitet. Texniki universitet bilirik ki, çox ciddi bir universitetdir. Bu adından görə kimi texniki universitetdir, düzdür Əminət xanım? Yəni bu da nə bilim kiber təhlükəsizlik ixtisasları da var, bu da ölkənin müdafiə sənaye sistemi ilə bağlı da ixtisaslar var. Çox texniki ilə bağlı nə düşünürsünüzsə hamısı orada var. Ki mən özüm də orada 4 il çalışmışam orada MBA proqramlarında. Və oraların məzunlarında harda çalışırlar mən sizə deyim. Onların arasında yalnız bir dənə var, İqlim Sənaye nəsə müəssisəsi MMC var, hansı ki o ilə bağlıdır, Müdafiə Sənayesi Nazirliyi ilə bağlıdır. Ancaq digər istiqamətlər isə hamısı yenə eyni qaydada. Ya Bravo, ya Araz Market, ya Bazar Store, belə bir situasiyadır. İndi mən indi bir sadə bir məntiqdə, bu da xüsusi bir istedada lazım olmaq lazım deyil. Sadə bir məntiq. Sizcə biz bunları artırdıqca və buna bizcə dövlət sifarişi yerlərdə hamısını Maliyyə Nazirliyindən, dövlət özü müqayisə da Azərbaycanda təxminən 60 min əgər qəbul olursa tələbə bir il ərzində. Onun ən azı 50%-i dövlət sifarişi yerləridir. Dövlət sifarişi yerləri o deməkdir ki, bunların bütün xərclərini, yəni maliyyə xərclərini də, bu təhsil haqqı xərclərini, education fee-ni Maliyyə Nazirliyi qarşılamalıdır, hökumət qarşılamalıdır. Və bu eyni zamanda çox ciddi bir yükdür, maliyyə yüküdür hökumətin üzərində. Və çox ciddi bir məqam. Biz ixtisaslaşmalar üzrə baxsaq, bizə həqiqətən bu qədər hüquqşünas, nə mən bu qədər, tibbi demirəm, tibb spesifik sahədir, mən düşünürəm tibb hələ bizdə azdır. Hüquqşünas həqiqətən lazımdırmı? Bizə həqiqətən bu qədər iqtisadçı lazımdırmı? Bizə həqiqətən bu qədər mühasib lazımdırmı? Biz o qədər biz eyni ixtisasdan biz yəni boş-boş yerlər ayrılırıq, plan yerlər ayrılırıq, yəni boş-boş doldurulur və bunlar da heç kimə lazım deyil bu adamlar. Kimi izah edə bilirəm, yoxsa yox? Mən düşünürəm ki, daha çox vacib, lazım, artıq yeni bir dövrün tələblərinə cavab verən biz ixtisaslara yönəlməliyik, nəinki belə ənəvi ixtisaslaşmalar və həmin insanlar da məzun olsunlar, yerləri tutsunlar və sonunda da bu diplomlu işsizlər ordusu cəmiyyətdə yaransın. Burada elə bilirəm ki, həm də tələb təklifinə məsələsi var bir tərəfdən də sırf nəticəyə fokuslanmadan, belə deyim, tələb təklif. Bir tərəfin düz dediniz ki, bəs o bayaqki dediyiniz statistika göstərir ki, ali təhsillərin sayı, ümumi GDP-nin gəlirin sayının artması səbəb olur. Digər tərəfdən Əlçatanlığa gəldikdə, indi sağ olsun həqiqətən bu 2021-ci ildə ölkə rəhbərliyi tərəfindən bir qurum yaradılıb, Təhsil Tələbə Kredit Fondu. Təhsil Tələbə Kredit Fondu demək insandan istənilən bu bakalavr və ya da magistr tələbəsi eyni zamanda orta ixtisas müəssisəsində təhsil alan insanlar da bundan faydalana bilərlər. Necədir? Məsələn, bunun bir sosial bir təhsil krediti var, bir də standart. Sosial təhsil krediti odur ki, tutaq ki, bu insanlar da məsələn hansılar ki, sosial aiddirlər də, bir valideyni itirib və s. bildiniz, hər hansı bir əmək şeyindən pensiyalılar və s. Onlar sosial kredit alırlar. Məsələn, onlar üçün mən sizə daha başqa maraqlı məqamı qeyd edeyim. Daha bir üstün cəhəti nədir? Bu insanlar əgər öz təhsil müddətlərində sonda 91, yəni 100 ballıq sistem üzrə 91 və yaxud da 5 ballıq sistem üzrə 5 balla qurtarsalar, sonda bunlar bütün təhsil haqqı yoxdur, bu təhsil haqqı bütün 4 il ərzində təhsil haqqı və yaxud da 5 il ərzindəki, onun 50%-i ümumiyyətlə azad olacaqlar. Bu sosial istiqamətə aiddir. Yəni sosial kreditinə yönəlmişlər. Ancaq adi standart kreditinə insanlar isə 25%-dən tam azad olacaqlar. Və ancaq burada bir məqam da var da. Məsələn, mən bunun əlçatanlığı nə dərəcədə azalır, mən sizə onu deyim. Burada qayda odur ki, bütün semestrlər ərzində o krediti davam etməsi üçün, yəni onu faydalanmaq üçün sizin ümumi GPA-niz, yəni ümumi orta qiymətləndirməniz, grade point average-də ümumi orta qiymət, sizin bütün semestrlər ərzində 71 plus olmalıdır. Yəni bütün tələbələr də bunu təbii ki, davam etdirə bilmir və ona görə də bundan ancaq bilirəm ki, bu çox müsbət haldır və bunun yaranması tələbələr üçün çox ciddi təhsil əsaslanlığını yaradıb, ali təhsil əsaslanlığını. İndi keçək bu ali təhsildə verilən təhsilin keyfiyyəti məsələsinə. İstəyirəm ki, biraz da buradan danışaq və buradakı əsas müzakirə olunmalı mövzulardan birincisi mənə elə gəlir ki, akademik heyət məsələsidir. Müəllimlərin, professorların və digər həmin müəssisədə çalışan insanların professionallıq dərəcəsi. Siz
çox uzun müddətdir ki, ali təhsil müəssisələrində fəaliyyət göstərirsiniz. Mənim öz təcrübəm də var və amma istəyərdim ki, siz öz təcrübələrinizi bölüşəsiniz. Bizdə həmin təhsili verən heyət, müəllim, professor heyətində vəziyyət nə yerdədir? Birinci maaşlardan başlayaraq gedək. Mən Azərbaycanda 10 universitetdə çalışmışam. 10 universitetdə çalışmışam, hansı ki, ikisi davam edir. Və mən düşünürəm ki, bu çox ciddi bir rəqəmdir. Və bütün hər bir universitetlərin də təcrübələrini görmüşəm də, olur təcrübələri yaşamışam. Ümumiyyətlə maaşlar məsələsi müəyyən universitetlərə çıxma şərtilə, məsələn, ADU Universitetində təbii ki, bir maaşlar fərqlidir. Orada məsələn Qarabağ Universiteti yeni yaradılmış universitet, orada da daha yaxşı bir əmək haqqı sistemi var, rəqabətli əmək haqqı sistemi. Sonra Bakı Alimlər Məktəbində var, sonra Azərbaycan Fransız Universitetində və s. Ancaq digər universitetlərdə yavaş-yavaş düzəlir. O sistem yavaş-yavaş düzəlir. Məsələn, mən müsbət nümunələri sizə göstərə bilərəm. Məsələn, Azərbaycan Dövlət Neft və Sənaye Universitetini göstərə bilərəm ki, orada da vəziyyət xeyli yaxşılaşıb. Ancaq əksər universitetlərdə vəziyyət yaxşı deyil. Əmək haqqı sistemindən bağlı. Layiqli əmək haqqı yoxdur. Məsələn, mən sizə deyim, əksər orta ali məktəb dosenti bu dəqiqə 1000 manat, 1200 gross maaş alır. Bu deməkdir ki, harca 1000 manat net. Çox ciddi aşağı maaş əmək haqqıdır. Razısınız yəqin ki, mən. Dosent və professorlar var ki, bunlar nə bilim mən 1500 manat, 2000 manat maaş alırlar və elə maksimal. O çox ciddi və aşağı məbləğdir və bu insan bununla məbləğlə hansı bir tədqiqat aparacaq və yaxud da hansı bir məqalələr nəşr etdirəcək, bildiniz yəni. Və ümumiyyətlə digər məqam ondan ibarətdir ki, bu çox aşağı bir əmək haqqı, keyfiyyətli təhsil almış, xaricdə təhsil almış və yaxud da ki, fərqi yoxdur. Mən ümumiyyətlə Azərbaycanda və yaxud da xaricdə təhsil almanın çox ciddi fərqini görmürəm indiki dövrdə və bu 21-ci əsrdə və fərqi yoxdur bu ümumiyyətlə. Yəni insan özünü yetişdiribsə, yəni həqiqətən də bu. Məsələn, mənim özüm xaricdə təhsilim yoxdur. Və ancaq mən öz sahəm üzrə, nəinki öz sahəm üzrə, eyni zamanda interdisiplinar sahələr üzrə, yanaşı sahələr üzrə də özümü Azərbaycanda 5 ekspertdən biri bilirəm. Yəni statistika, ekonomika və yanaşı sahələr üzrə. Fərqi yoxdur ki, insan xaricdə təhsil aldı, və yaxud da yerdə Stanfordda təhsil aldı və yaxud da ki, bu Qafqaz Universiteti təhsil aldı və yaxud da UNED təhsil aldı. Əgər həqiqətən o oxuyubsa, öyrənibsə, yoxsa bu illəri boşa verməyibsə. Bu digər məqam. Bu əslində aşağı əmək haqqı eyni zamanda nəyə səbəb olur? Keyfiyyətli gənc kadrlar universitetlərə gəlmir. Ya dərs deməyə gəlmir və bunlar gedirlər özəl sektora və yaxud da dövlət sektorunda yaxşı əmək haqqına və yaxud da gəlirlər sadəcə sayı hesabı. Ta ki, bu işdən sonra da bu olur da magistratura proqramlarında, MBA proqramlarında sayı hesabı şəkildə dərs deyirlər. Və mən düşünürəm ki, universitetlər eyni zamanda dövlət və özəl qurumlardan çox ciddi faydalanmalıdırlar. Bu ola bilər, bu müşavirlik xidmətləri ola bilər. Məsələn, dövlət sektorunda çalışır, çox ciddi təcrübəsi var və yaxud da sənayedədir, özəl sektorda. Bunları cəlb etmək lazımdır, ancaq universitetlər bunlardan faydalanmırlar. Və bu da daha bir, ancaq mən indi hər bir şey deyirik, müəllimləri deyirik ki, müəllimlər aşağı əmək haqqıdır. Ancaq mən sizə deyim, Azərbaycanda akademik yaşlanma var, akademik yaşlanma. Mən nə deyirəm? Ümumiyyətlə, çox ciddi bir problemlər yaranacaq, harca maksimum 5-10 il sonra Azərbaycan ali təhsil sistemində. Çünki ali təhsil sistemində çalışan akademik heyətin çox böyük faizi, mən hətta deyərdim ki, bu rəqəm ən az 70% var. Bunların yaş kateqoriyası 50 yaşdan yuxarıdır. Və artıq indidən, indiki dövrdə belə universitetlərdə dərs deməyə müəllim tapılmır. Çox ciddi rəqəmdir bu. Müəllim çatışmazlığı ciddi sürətlə özünü göstərir. Mən bunu görürəm də, yəni universitetlərə çalışaraq hər il görürəm bunu. Və bu get-gedə hər il özünü büruzə verəcək, artacaq, artan tendensiyalar. Çünki universitetlər əmək haqqlarını artırmalıdırlar. Universitetlərin bunlara mali imkanları da var. Yəni özəl universitetlərin də mali imkanları var, dövlət universitetlərinin də mali imkanları var. Dövlət universitetlərinin demək ki, hamısı bu dəqiqə publik şəxs kimi fəaliyyət göstərir və özəl universitetlər ki, bunlar da, yəni təhsil haqqları da var. Məsələn, bilirsiniz, mən nümunə sizə çəkeyim. Özəl universitetlər özlərini şadlıq sərayı kimi aparırlar. Açıq deyim sizə. İzah edeyim sizə də, məsələn, mən bir neçə özəl universitetdə çalışmışam. Yəni, onlarda sadəcə görürdüm ki, məsələn, mən bütün dərsləri ingiliscə aparıram. Yəni, mən bütün dərsləri universitetlərdə ingiliscə aparıram. Onlarda belə, bunlar deyirlər ki, məsələn, sizə niyə görə, məsələn,
bu nədir, əmək haqqı nisbətən yuxarı olmalıdır. Bunlar anlamırlar ki, indiki dövrün dili, elmi dili, beynəlxalq dili rus dili deyil, ingilis dilidir. Yəni bunları anlatmaq mümkün deyil ki, bilirsiniz, siz ingilis dilini bilməsəz, siz bu dünya ədəbiyyatını, dünya elmi ədəbiyyatını nətər oxuyacaqsınız? Elmi bazılarını nətər oxuyacaqsınız? Dünya elmi bazılarının çıxışında nətər olacaq? İngilis dili, elmi məqalənizi yazacaqsınız. Skop Dostoyevskinin Science Center nəşr edəcəksiniz. Bunları anlatmaq mümkün deyil. Mən sizə bu maraqlı məqamları qeyd edə bilərəm. Məsələn, çalışdığım bir neçə universitetdə rektor mənə demişdi, adam iqtisadi elmlər doktorudur. Çox gülməli bir məqamdır Əminət xanım. Mən bunu deyib özüm haqqında, buna Facebookda bir status yazmışdım bununla bağlı. Mən deyim, adam demək iqtisadi elmlər doktorudur. Hətta Ali Əsas Komissiyasında da hansısa bir şuranın sədrlərindən biridir. Adam mənə deyir ki, sizin demək bakalavr, magistr və doktorantur təhsiliniz iqtisadiyyat olduğuna görə, məndə bakalavr, magistr iqtisadiyyatdır, doktorantur ekonometikadır. Siz bizdə statistika ekonomika fənlərini tədris edə bilməzsiniz. Bu insanın təfəkkürü bu səviyyədədir, bilirsiniz. Yəni bu insan əgər bunu anlamırsa ki, bütün dünyada kimdir, tutaq ki, statistika ekonomika fənlərini kimlər tədris edir? Yəni iqtisadçı. İqtisadçılar tədris edir də. Yəni və bunu biz nəyə əsaslandırır? Deyir ki, Təhsil Keyfiyyət Təminatı Agentliyinin bu qanunvericiliyi bundan vermir, icazə vermir. Gəlib bizi yoxlayırlar, nə bilim mən institusional akkreditasiya, proqram akkreditasiyası və qərar verirlər ki, bu müəllim bu da verib. Bizi çox ciddi ali məktəbləri, bizi yox, ali məktəbləri çox ciddi günlər gözləyir, illər gözləyir. Əgər həqiqətən onlar ayılmasa. Aydındır. Bəs digər keyfiyyət göstəricilərinə, keyfiyyət indikatorlarına baxsaq, başqa hansı keyfiyyət, belə deyək, keyfiyyətə təsir edən amillər var universitetlərin tərkibində? Universitetlərdə bəzi şeylər var ki, bunlardan biri bu heyətin, mən özüm gördüyüm qədərilə, metodika və psixologiya bacarıqlarının olması. Mənim bildiyim, adi məktəb müəllimi belə olsa, universitet müəllimi belə olsa, müəyyən qədər metodika bilməlidir, pedaqogika bilməlidir və həmçinin inkişafın fərqli koqnitiv mərhələləri haqqında xəbər olmalıdır. Fizioloji inkişafdan belə bilməlidir ki, bu dərsi keçərkən, tədris eləyərkən nələr nəzərə alınmalıdır. Yumşaq bacarıqlar olmalıdır və s. Mənə elə gəlir ki, bunlarda biraz boşluqlar var. İndi siz istəyərim ki, deyəsiniz. Tam doğrudur, Əminət xanım. Mən sizə 100% razıyam. Ümumiyyətlə, Azərbaycanın ali məktəblərinin çox böyük qismində, mən hətta deyəm ki, bu 90-95% təşkil edir. Soft skills-lə bağlı ümumiyyətlə müəllimlərin anlayışı yoxdur. Soft skills deyəndə deyək ki, ümumiyyətlə nədir? Soft skills-ə sual verəcəklər ki, soft skills nədir? Məsələn, hard skills məsələsində, məsələn, müəllimlər ki, ümumiyyətlə nəyə görə onu tərcümə edin görə Azərbaycan dilində. Yəni çox ciddi problemlər var. Bu soft skills anlamırlar ki, soft skills önəmi nədir ümumiyyətlə metodikada, bu dərsi çatdırmada da şeydə. Və digər bir problem bilirsiniz nədir? Ali məktəblərdə çox ciddi problem, elə bununla əlaqələndirəcəm. Ümumiyyətlə bizdə tədris proqramları çox köhnəlib. Bilirsiniz? Tədris proqramları o qədər köhnəlib ki, və bunların ümumiyyətlə heç əlaqəsi yoxdur. Bunlar bizə rus kitablarından hələ istifadə edirlər. Tam səmiyyətimlə deyirəm ki, bunlar 30 il əvvələ qalıb, 20 il əvvələ qalıb. Bu beynəlxalq praktika nədir? Beynəlxalq praktika onu göstərir ki, 3 ildən bir sənaye cəlb edilməklə 3 ildən bir. Dünya praktikasında 3 ildir müddət. 3 ildən bir bu tədris proqramları yenilənməlidir. Bizdə 3 il yox, 30 ildə yenilənmir tədris proqramları. Doğru. Və digər məqam, bu soft skills-lə bağlı deyirsiniz. Bu insanlar ümumiyyətlə müəllimlərin də çox böyük qismi tələbələrlə davranışdan tutmuş. Nə bilim mən dəfələr rast gəlmişəm. Məsələn, müəllimlər tanıyıram ki, deyir ki, bunlar deməliyəm, bunlar olmalıdır. Deyirəm, mənə dönər alın, mən sizə imtahan cavablarını verəcəm. Bu bilirsiniz nə, özünü nə günə qoymaq deməkdir. Ali məktəb müəllimidir bu. Bəs bu müəllimlərin işə alınması prosesi necə gedir? Ümumiyyətlə belə baxıram ki, vakant yerlər elan olunur müəyyən universitetlərdə və gedib müraciət edib qəbul prosesləri var. Müəllimlər bu formada işə alınır. Bəs hansı kriteriyalarla işə alınır və ya alınmalıdır ki, bu müəllimin uyğun olmadığı? Yox, Azərbaycanın ali məktəblərində, dövlət ali məktəblərində fərq yoxdur. Dövlət, özəl və yaxud da ki, xüsusi bir sizdə bir də bu hansı ki müəyyən şeylər var, nazirliklərin nəzdində olan, xüsusi dövlət ali təhsil müəssisələri var. Məsələn, mən nümunələr deyə bilərəm özümün çalışdığım müəssisələrdən. Demək, çalışmışam mən, demək,
Dövlət Gömrük Komitəsinin akademiyasında. Hı hı. Və mən orada normal işə qəbul sistemi görmüşəm. Görmüşəm ki, onlar həqiqətən də birinci intervyu ilə, sonra da demo dərslə, sınav dərsi ilə bu müəllimi işə qəbul etdilər və orada normal bir sistem var. Elektron sistem qurulub və mən sizə deyərdim ki, orada hazırda əksər universitetlərdə olmayan normal sistem orada qurulub. Hı hı. Sonra normal işə qəbul sistemini rast gəlmişəm Xəzər Universitetində. Özəl universitetlər arasında. Məsələn, mən hazırda Azərbaycanda 9 özəl universitet var. Onların içərisində mən ən keyfiyyətlisi, onu fərqləndirmək istəyirəm, Xəzər Universitetini. Xəzər Universiteti elə 92-ci ildə birisi Azərbaycanda, üstəlik 91-ci ildə yaradılıb və Azərbaycanda Bologna sistemini gətirən deyil Xəzər Universitetidir. Orada normal, tam ədalətli, tam belə şəffaf bir işə qəbul sistemi var. Birinci intervyu olur, sonra isə açıq dərs və siz ona əsasən qərar verilir ki, komissiya yığılır və komissiya qərar verir ki, bu insan adekvat deyil. Gəldik digər məqamlara. Digər dövlət universitetlərində məsələn rast gəldiyim var. Dövlət Neft və Sənaye Universitetində bu şəffaf işə qəbul sistemi rast gəlmişəm. Orada da birinci intervyu olub, ondan sonra isə demək komissiyanın ilkin qərarı olub ki, bu insan uyğundur, uyğun deyil və o komissiyada kimlər var eyni zamanda? Universitet demək ki, rəhbərliyi var, universitetin işə qəbul İnsan Resursları İdarəsinin rəhbəri, Tədris İşləri üzrə prorektoru, sonra Elmi İşlər üzrə prorektoru, Keyfiyyət Təminatı Departamentindən, kafedra müdirləri və sənayedən cəlb olunan mütəxəssislər. Mən ilk dəfə orada rast gəlmişəm, Neft və Sənaye Universitetində ki, orada sənayedən cəlb olunan mütəxəssislər də qərar verir ki, bu insan həqiqətən, bu müəllim bizə lazımdır, lazım deyil. Bu çox önəmli faktordur. Yəni indiki dövrdə 2026-cı ildə, yəni biz 21-ci əsrdə müasir çağırışlarda biz bunu anlamalıyıq. Ancaq əksər universitetlər təəssüf ki, bunu anlamır. Bunu deməyiniz çox yaxşı oldu. Çünki bəzi universitetlərdə belə bir hallar eşidə bilirik ki, yəni sadəcə bunu gizlətməyin yeri yoxdur da, müəyyən ödəniş qarşılığında əgər bu işlə müqavilə bitəndə kimi qalmısansa, müqavilə vaxtı bitəndən sonra müəyyən bir ödəniş olmalıdır. Ödəniş belə çox mədəni bir formada qeyd edilir. Aslında ödənişdən söhbət gedirsiniz, bilirsiniz ki, rektora ya kiməsə pul verilməlidir. Və elədir də, faktiki olaraq elədir. Faktiki olaraq elədir. Böyük əksəriyyətində elədir. Yəni bu, məsələn, Bakı Dövlət Universiteti, UNEQ-dir. Sonra, yəni bunlar Azərbaycanın ən böyük universitetdir. Məsələn, mən xüsusi olaraq toxunacağım olsunuz da. Azərbaycanın iki ən böyük universiteti, həm akademi heyət cəhətdən, həm tələbə heyət cəhətdən və ən bərbad idarə olunan iki universitetdir. Lazımsa biz bunlara xüsusi icra edə bilərik. İdarə etməyə gəldiniz, buradan davam eləmək istəyərdim. Bəli, ən bərbad idarə olunan iki universitet. Aha, bərbad idarə olma nə deyirsinizlər də bərbad olan burada? Bərbad idarə olma nə deməkdir? Məsələn, məndə xüsusi faktlar var, ümumiyyətlə. Birinci ondan başlayaq ki, Bakı Dövlət Universitetində. Bakı Dövlət Universitetindən bağlı Hesablama Palatası ciddi faktları var. Bu həm maliyyə məsələlərlə bağlı və həm də yəni dövlət büdcəsindən ayrılmış vəsaitin üstünə dövlət büdcəsindən yox, bu pul şəxsidə qazançda gəlirin bu şəxsi məqsədlər üçün istifadəsi, yəni gəlirlərin gizlədilməsi və s. Bunlar Bakı Dövlət Universitetində çox ciddi uyğunsuzluqlar yaratmışdı. Hesablama Palatasının bu şeylər. Daha bir məqam. Tədris saatları, doktorantların maaşlarının ödənilməməsi, sonra onların kartlarının yığılması. Bu siz nə deməkdir? Ki, doktorantlar təqaüd almalıdır, ondan sonra bunu universitet rəhbərliyi alır. Son dövrlərdə biz sosial mediada və ümumiyyətlə medianın özündə müəyyən universitetlərdə reytinqlərin qalxdığını görürük. Bakı Dövlətində reytinqin. UNEQ-i mən bitirmədim. Olar mı UNEQ-i mən bitireyim? UNEQ-i bitireyim. UNEQ bilirsiniz necədir? Mən özüm baxmayaraq ki, magistr təhsilimi orada almışam. Demək, hazırda UNEQ-də 35 ya 36 ictimai əsaslarla fəaliyyət göstərən elmi tədqiqat institutu var. İctimai əsaslarla. Və bu təsəvvür edin ki, gör nə baş verir. Bu elmi tədqiqat institutlarının rəhbərləri maaş almır. Ancaq bu elmi tədqiqat institutlarında fəaliyyət göstərən hər hansı bir xaricdən bir Azərbaycanlı alimi tapırlar, xarici universitetdə çalışan. Və yaxud da ki, xarici alimi tapırlar Avstraliyada, Kanadada, Almaniyada. Nəyə görə? Məqsəd nədən ibarətdir? Əminət xanım. Məqsəd nədən ibarətdir ki, oradakı onların elmi məqalələrinə görə UNEQ-in qalxsın, reytinqi qalxsın. Təbii ki, onlara kifayət qədər pul ödənilir, həmin alimlərə. Bilirsiniz? Yerli özümüzün haqqımızı Bəli. Digər məqam. Digər məqam ondan ibarətdir ki, Azərbaycanda bu qədər dövlət qurumları var, İqtisadiyyatla bağlı. İqtisadiyyat Nazirliyi, Mərkəzi Bank, Maliyyə Nazirliyi, düzdür? Və
En qədər də bu sənaye qurumları var da. Götürək Sokardan tutmuş, nə bilim mən, Sumqayıt Kimya Sənaye Parkı, sonsuz sayda dövlət qurumları, Azərgold, nə bilim mən hansı biri. Bir dənə dövlət və özəl qurum yoxdur ki, ölkədə. İqtisadiyyat Nazirliyinə tədqiqat sifarişi versin. Bizi nəyə görə tədqiqat sifarişi vermirlər Əminət xanım? Ona görə ki, İqtisad Universitetinin müəllimləri var ha. Onların öz bilikləri və özlərinə lazım deyil. Kimi izah edə bilərəm sizə? Çox ciddi bir cümlədir. Bəli, İqtisad Universitetinin müəllimlərini bildikləri, iqtisad elmi ilə üzrə bildikləri özlərinə belə lazım deyil. Sanki onlar özlərinə uyğun bir şey yaradıblar, bir izolyasiya olunmuş bir mühit yaradıblar orada İqtisad Universitetində. Orada öyrədirlər, orada baş qatırlar, orada illər gedir və tələbələr nə edirlər? Tələbələr dərsdən sonra gedirlər hazırlıq kurslarına. Gedirlər nə bilim ESS imtahana hazırlaşmağa, gedirlər SEFİ, gedirlər FRM, gedirlər nə bilim müəyyən data analitika kurslarına, data science kurslarına. Yaxşı onda universitetlərin funksiyası nədir? Burada sistemli bir pozğunluq var, elə bir. Bəli. Və birbaşa ondan ibarətdir ki, bu həmin insanın da bütün şeyləri, təyinatları hamısı nepotizmə əsaslanıb. Yəni öz tanışları, dostları, nə bilim mən qohumları doldurub ora heç bir inkişaf da yoxdur, tərəqqi də olmayacaq. Çünki bu insan anlamır ki, keyfiyyətli kadrlar olmadan, müasir iqtisadiyyat elmini öyrənmədən və tələbələrə öyrətmədən sizə heç bir tədqiqat sifarişi olmayacaq. Nə tədqiqat sifarişi? Heç bir sizinlə kollaborasiya etməyəcək. Bu ümumi götürsək bütün universitetlər əslində aid eləyə bilərik. Bütün universitetlərə yox. Mən iqtisadiyyatla bağlı deyirəm. Bütün universitetlərə şamil olmur. Bəli. Əksər universitetlər bu gündə ancaq. Mən İqtisad Universitetinin nümunəsində dedim bunu. İdarəetmə ilə başladı, ona istəyirəm davam eləyək sizdən. İdarəetmədə avtonomiya, müstəqillik. Bu bizdə nə dərəcədə var? Olmalıdırmı? Hazırlıqmı? Bir də bu prosesdəki şəffaflığı istəyərdim ki, hansı şəkildə göstərilməlidir şəffaflıq? Azərbaycanda idarəetmədə bu indi ümumiyyətlə prorektor təyinatları da, bir rektor təyinatları bu prezident tərəfindən rektorlardır, təyinatı prezident tərəfindəndir. Prorektor təyinatlarına baxaq, bir də dekan təyinatlarına baxaq. Azərbaycanda ümumiyyətlə ali təhsil sistemində meritokratiya yoxdur. Yəni layiqlik sistemi yoxdur. Dekanların təyinatı da, prorektorların təyinatı da, onların nə bilim mən elmi fəaliyyətinə və yaxud da ki, bu layiqlik səviyyəsinə görə əsaslanmayıb, bilirsinizcədir. Şəxsi əlaqələr, dostluq əlaqələri, tanışlıq, yerli bazlıq, hamısı nepotizmə əsaslanır. Kim kimin tanışıdır, kim kimin qrup yoldaşı olub, kim bir yerdən oxuyub, nə bilim mən, kim kimlə əvvəl eyni bir təşkilatda çalışıb, kim ilə məqalə yazıb bir yerdə, hamısı buna əsaslanır. Və belə bir idarəetmə sistemi qurulmuş, nepotizmə əsaslanmış idarəetmə sistemi olan ali təhsil sistemi heç vaxt rəqabət qabiliyyəti ola bilməz. Heç vaxt bu inkişaf edə bilməz. Və bu təbii ki də bu avtonom maliyyə müstəqilliyindən danışırıq da, düzdür? Avtonom. Maliyyə müstəqilliyi və akademik azadlıqlar, akademik müstəqilliklərə gəlin baxaq. Yəni sizin sualınız onunla bağlı idi, Əminət xanım. Maliyyə müstəqilliyi bu dəqiqə universitetlərdə həm də nəyə görə yoxdur? Baxmayaraq ki, dövlət universitetləri bilirsiniz də, demək ki, hansı ki, Elm və Təhsil Nazirliyinin nəzdində olan universitetlərdən danışıram mən. 21 universitetdir bunların sayı, tabeliyində universitetlər. Onların sayı 21-dir və o universitetlər hamısı publik hüquq şəxs statusuna malikdir. Publik hüquq şəxs statusu bilirsiniz nə deməkdir? Yəni ki, bu həm dövlət büdcəsinə maliyyələşə bilər. Publik şəxs o anlama gəlir. Həm də ki, bu özü nə bilim mən qrantlar, şəxsi ianələr, nə bilim mən venture fondları və s. də bu beynəlxalq qrantlar və s. formalaşmalıdır. Gəlin baxaq görə bizdə universitetlər hardan formalaşır. Və yaxud da ki, tədqiqat sifarişləri, müşavirlik xidmətləri. Həqiqətən bizim universitetlərə bu tədqiqat sifarişi verən var? Yoxdur. Yoxdur və olmayacaqdır. Belə bir təfəkkürlə olan şeylərə olmayacaq da. Nəyə görə yoxdur? Baxın, universitetlərin bizdə necə formalaşır, mən sizə deyim. Nədir gəlirləri? Yalnız iki yol var. Birinci odur ki, dövlət sifarişinə olan şeylər dövlət büdcəsindən gəlir, yəni Maliyyə Nazirliyindən, dövlət sifarişinin qəbul olunan tələbələri. Bir də öz hesabına təhsil alan tələbələr var. Ya onlar da ya təhsil tələbə kredit fondu vasitəsilə ödənilir, ya da ki, yəni o müvəkkil bank tərəfindən, ya da ki, insanlar, bəzi tələbələr özləri ödəyirlər. Belə. Bu vəziyyətdir. Ümumi olaraq düzmü başa düşürəm? Kifayət qədər maliyyələşir əslində universitetlər. Bəli. Mən sizə deyim də, mən yadıma gəlir 2000-ci il idi, 16-18-ci il idi. Və biz hesabladıq ki, MBA-nin gəlirlərinin yalnız 1% akademik heyətə ödənilir. 1%. Yalnız 1%. Kimi izah edə bildi? Və bu çox ağır bir şey. Nə məndə ağır hissəsi də bunu deyirəm. Bir müəllim olaraq bir müddət fəaliyyət göstərdiyimə görə
Deyirlər 1 saat dərs mənə 3 manat ödənilir deyir. Gəlmişkən həmin dərs üçün 1 saat üçün Dəhşətli bir situasiya. dəhşətli bir situasiyadır. Problem bundan ibarətdir ki, bizim dərsimiz o dərsə girən 1 saat yarımda başlayıb qurtarmır da. Və əlbəttə, Bizim dərsimiz ondan əvvəl başlayır. bəli, bəli, Bunun gedib gəlmə yolu var. Bəli. Bunun evdə oturub yaxşı dərsdən söhbət gedirsə, bəli, əsl bəli, uşaqlar gəlir bəli, məktəbdəki kimi lövhəyə dərs danışırlar, söhbət getmir. bəli, bəli, Keyfiyyətli dərsdən söhbət gedirsə, keyfiyyətli dərsin planlaması çox vaxt alan bir bəli, şeydir. tam doğrudur. Onun planlanması var. Hər bir tələbəyə xüsusi yanaşma var. Bəli. Dərsdən sonra onların yoxlanması var, imtahan nəticələri yoxlanması var və saysız, hesabsız universitet yığıncaqları var ki, onlara Bəli, bəli. qatılmalısınız. Bəli. Yəni bu qədər vaxtın əvəzinə bu biraz gülməli bir vəziyyət həqiqətən. 1% ödənilməsi gülməlidən daha çox katastrofik, Bəli, dramatik, bəli, ağlamalı bir bəli, vəziyyətdir bəli, əslində. bəli. Tural bəy, son dövrlərdə, son illərdə universitetlərdə keyfiyyətin yoxlanılması istiqamətində müəyyən işlər görülür artıq. Müəyyən ekspertlər təlimatlandırılır, universitetlərə gedilir və onlar hər tərəfli yoxlanılır. Daxili keyfiyyət təminatı, proqram, hər tərəfli yoxlanılır. Mənim sualım bundan ibarətdir ki, həmin nəşr olunan sənədləri göz ata bilmisinizmi, baxmısınızmı Bəli, şey bəli, olaraq? baxmışam, baxmışam. Və Vəziyyət nə yerdədir? Müsbət bir dəyişikliklər varmı? Ümidimiz varmı? təhsildə Keyfiyyət Təminatı Agentliyi bilirsiniz ki, ümumiyyətlə Azərbaycanda ali təhsillə bağlı birbaşa və yaxud da dolayıcı yolla məşğul olan bir neçə qurumlar var. Təhsil Nazirliyi nəzdində. Təhsil Nazirliyini özü saya bilərik, Elm və Ali Təhsil Nazirliyi. Onun tabelindəki qurumlar Elm və Ali Təhsil Dövlət Agentliyidir, Təhsil Keyfiyyət Təminatı Agentliyidir və Təhsil Tələbə Kredit Fondudur. Yəni bu bir neçə qurum birbaşa və yaxud da dolayıcı yolla bu ali təhsillə birbaşa və ya dolayıcı ilə məşğuldur. Gəldi Təhsil Keyfiyyət Təminatı Agentliyinə. Bunların bir neçə məşğul olduqları sahələr var. Birinci institusional akkreditasiyadır. İnstitusional hansı ki, bunlar universitetin bütün sistemin yoxlanmasıdır, akkreditasiyasıdır. Məsələn, burada nədir? Strateji inkişaf planı universitetin. Həqiqətən universitetin strateji inkişaf planı varmı? Universitetin strateji inkişaf planında olan keyfiyyət indikatorlarına əməl olunubmu? Yəni orada da missiyalar var da, hansı indikatorlara biz tutaq ki, Azərbaycan fərz ki, üzrəm Adunsunun Neft və Sənaye Universitetinin 2030-cu ildəki bir strateji inkişaf planı var, düzdür? Və universitet gəlib yoxlayır ki, fəaliyyət istiqamətlərinə əməl olunur, ya o institusiyon akkreditasiyaya cavab verir, vermir. Digər məqam bu proqram akkreditasiyasıdır. Proqram akkreditasiyası təbii ki, hər hansı bir proqramın yoxlanılmasıdır. Məsələn, mən o saytda rast gəldim. ADU Universitetinin bu 2 diplom proqramı var. Onu yoxlayıblar. Onunla bağlı proqram akkreditasiyası olub. Sonra Gəncə Dövlət Universitetinin var bir ibtidai sinif müəllimliyi akkreditasiyası və ona şey olub, mənfi rəy verilib 2024-cü ilin hesabatıdır və qeyd olunub ki, bir il sonra yenidən yoxlanılacaq. Bunlar müsbət haldır. Təbii ki, indi mənfi hallar deyirik, müsbət hallar sızlamaq lazımdır. Ancaq mən yenə də o qənaətdəyəm ki, bir neçə ildir mən eşidirəm də, məsələn, bir dəfə xatırlayıram ki, Sumqayıt Dövlət Universitetinin, sonra Pedaqoji Universitetinin, sonra Bakı Slavyan Universitetinin bir neçə hətta onların proqramlarına mənfi rəy verilmişdi. Hətta yadımdadır ki, bir neçə universitetlər, yəni Sumqayıt Dövlətə, sonra özəl universitetlərə də olub. Onlara bir il müddət verilmişdi. Ancaq sonra müəyyənləşmir ki, aydın olmur ki, məsələlər. Bunlar bir il verildi. Bunlar həqiqətən özü doğrultdu mu bunlar? Bunlar institusiyon akkreditasiyasına mənfi rəy verilib. Bir il verilib, 2 il verilib. Bunlar sonra nə oldu? Bunun bir şey olmalıdır da, davamı olmalıdır. Bunun nəticəsi olmalıdır. Bunu cəmiyyət izləməlidir ki, mənim üçün maraqlıdır. Fərz edək ki, siz Sumqayıt Dövlət Universitetinə mənfi rəy vermisiniz, düzdür? 1 il və yaxud da 2 il müddət vermisiniz, düzdür? Və yaxud da bu 2 ildən sonra açıqlayın da, görək nə dəyişmədi, nə görə bunu açıqlamırsınız? Yəni hesabatlılıq, şəffaflıq məsələsi var da, düzdür? Əminət xanım. Yəni hesabatlıq, şəffaflıq burada olmalıdır ki, insanlar görməlidirlər, ekspertlər, maraqlı şəxslər, bu maraqlı tərəflər hamısı aydın olmalıdır ki, nə dəyişdi, nə dəyişmədi. Və nəyə görə bu artıq buna müsbət? Siz təzədən yenidən 2 il sonra deyirsiniz ki, mən Sumqayıt Dövlət Universitetini institusiyon akkreditasiya etdim, müsbət rəy verdim. Onda bunu əsaslandırın. Yəni bu 2 il ərzində nə dəyişdi müsbətə doğru Sumqayıt Dövlət Universitetində və ya Bakı Slavyan Universitetində və ya da Pedaqoji Universitetinin hər hansı proqramında. Konkret nəticənin faktlarla qeyd olunması məsələn. Bəli, bəli. İndikatorlarınız yoxdur, düzdür? O indikatorları qoyun. Ya qaloçka yox da. Bilirsiniz, çünki bizdə Sovetdə bir şey qalma söz var, qaloçka. İşlər görülüb, imitasiya. Azərbaycanın orta təhsil sistemi də imitasiyayla işləyir. Ali təhsil sistemi də imitasiyayla işləyir. Əminət xanım. Mən sizə gəlim deyim də, Azərbaycanda məsələn, Keyfiyyət Təminatı Agentliyinin gördüyüm universitetlərdə necə yoxlayırlar, məsələn, institusiyon akkreditasiya zamanı xüsusən. Bir tələbələr arasında sorğudur ki, anonim sorğudur. Daha bir maraqlı məqam gəlsəydi, bu nədir? Suallar verilir, suallar yoxdur. Suallar əvvəldən verilir tələbələrə. Universitet, mən sizə deyim də, mən prosesin içində olmuşam. Suallar əvvəldən tələbələrə verilir, cavablarla bir yerdə. Sonra TKT gəlir, onları yoxlayır. Niyə yoxlayırıq biz onda?
Özümüz alırıq. Tural bəy, bundan hara kimi gedəcəyi görəsən, bu kollektiv olaraq elə bilirəm hamımızın problemidir. Mən sizə apara bilmirik. yox, sorğu metodologiyası xəbərimiz yoxdur bizim. Əminət xanım. Tural bəy, bayaq sizlə müzakirə apararkən son illərdə ümumiyyətlə başda dedik ki, ali təhsilə çatanı artırır, yəqin ki, daxil olanlar da sayı artır. Böyük ehtimalla statistikala bilmirəm. Amma siz həmçinin magistrat qəbul olunan tələbələrin sayında da Bəli, çox ciddi sürətdə azalma var. Mən özüm Dövlət İmtahan Mərkəzində əməkdaşlıqda bu magistr sualların hazırlanmasından tutmuş, yəni magistr bu blokunda sual məntiq fənnindən bağlı əməkdaşlığım var. Xeyli müddətdə 2013-cü ildən bəri. İndi artıq bilirsiniz, gələn ildən magistratura qəbul daha çətinləşir. Artıq orada speaking bloku da əlavə olunacaq. Danışıq bloku. Və mən sizə deyərdim ki, Azərbaycanda təhsil sistemini inkişafa aparan qurum, birbaşa məsul olan qurum, Elm Təhsil Naziri olmalı olduğu halda Azərbaycan təhsil sistemini tərəqqiyə aparan qurum Dövlət İmtahan Mərkəzidir. Əsaslandırın bunu. Əsaslandıra bilərəm. Dövlət İmtahan Mərkəzinin rəqəmsallaşması, Dövlət İmtahan Mərkəzinin yenilikçiləri Təhsil Nazirliyində məcbur edir ki, bu da nələrsə dəyişsin. Fikrinizi edə bilərəm, yoxsa yox? Yəni, Elm və Təhsil Nazirliyi, bax, məsələn, bu yaxınlarda aprel ayında Dövlət İmtahan Mərkəzinin 10 illiyi oldu. Düzdür? 10 illikdə bütün 10 il ərzində nə görülüb də bu? Məsələn, birisi əvvəl mütəbə qəbul TDK-nı demirəm, TDK-la bu Dövlət Qulluq Komissiyasının birləşməsindən sonra. Hər şey şəffaf, bütün hesabatlar, bütün datalar, data əsaslanmış qərar vermə, hamısı orada qurulub. Yəni, Dövlət İmtahan Mərkəzində bütün qərarlar data əsaslanmış verilir. Gəlin, baxaq, indi Təhsil Nazirliyində vəziyyət necədir? Təhsil Nazirliyinin Təhsil İnstitutu var, düzdür? Əminət xanım. Təhsil Nazirliyinin Təhsil İnstitutu, biz necə qurumdur indi? Təhsil Nazirliyinin Təhsil İnstitutu bu yaxınlarda doğrudan şey alıb. Nədir? Akkreditasiya ilə bağlı bir sertifikat alıb da. İndi mənim üçün maraqlıdır. Təhsil Nazirliyinin Təhsil İnstitutu elmi tədqiqat institutu kimi akkreditasiya alıb, yoxsa təlim mərkəzi kimi? Təhsil Nazirliyinin Təhsil İnstitutu artıq bir dənə dönüb hazırlıq kursuna, təlim mərkəzinə, imtahan mərkəzinə. Bu elmi tədqiqat institutudur. Bu doktorantlar hazırlayan elmi tədqiqat institutudur. Bu belə idarə olmalı deyil. Təhsil Nazirliyinin Təhsil İnstitutu bu ciddi tədqiqatlar aparmalıdır və Təhsil Nazirliyinə bu policy paperlar, research paperlar yazılmalıdır orada. Və verilməli ki, sizin data əsaslı qərar verməyiniz buna uyğunlaşır. Hayır, nə oldu? Bunlar olmalıdır. Bunlar heç biri yoxdur. Bunlar olmayacaqdır. O sistemlə olmayacaq. O idarəçiliklə olmayacaq. Məsələn, universitetlərdən bayaq danışırıq da. Universitetlər bir dəqiqə hazırlıq kursu kimidir. Açıq deyim sizə. Məsələn, adı bir professorla oturmuşuq. Professor mənə deyir ki, Tural müəllim, bura hazırlıq kursu deyir. Özü adam Türkiyədə oxuyub, işləyib gəlib də. Deyir ki, bura şeydir, hazırlıq kursu kimidir yəni. Universitetdə nə olmalıdır? Universiteti ali məktəbi, orta məktəbi nə fərqləndirməlidir? Elmi tədqiqat. Düzdür? Yeni elmi biliklərin yaranması. Sonra orada bir akademik mühitin olması. Akademik azadlıqlarının olması. Universitetlərdə akademik azadlıqlar sıfırdır Azərbaycanda. Akademik azadlıq deyilən şey yoxdur. Qanımızda bir göstəriş şeyi var. Hə, də bəs imitasiya odur da. Hə, elə bir ki, balacalıqda yəni cəmiyyətin hər təbəqəsinə hopub belə ki, sadəcə göstəriş üsuluna hər kəs gördüsün ki, hər şey yerindədir. Bəli. Bu bir insecurity deyirik, biz özgüvənsizlik, bir boşluq, belə bir boşluqdan irəli gələn də bir şeydir ki, göstərək əsasında. Hər şey, güya ki var da, hər şey var, əslində heç nə yoxdur. Heç nə də olmayacaq. Bu təfəkkürlə, bu vizyonla rektorlarda, mən sədim də, Rüfət Əzizovdan başqa heç bir dövlət universitetinin, o Elmi Təhsillə tabe edilmiş universitet rektorlarının strateji vizyonu yoxdur və onlar heç nə eləyəməyəcəklər o vizyonu. Tural bəy, biz ümumiyyətlə inkişaf eləyərkən, sistemi inkişaf elətdirərkən adətən başqa ölkələrə də baxırıq. Ki, hansı ölkədə nə yerinə yetirildi, nə uğurlu oldu, çalışır ki, bəzi şeyləri də oradan götürək. Bizim ölkəmiz üçün uğurlu ali təhsil sistemi necə olmalıdır? Uğurlu ali təhsil modelləri, dünyada bir neçə uğurlu ali təhsil modelləri var. Mən məsəl alayım, məsələn, Finlandiya ali təhsil modeli var, çox uğurludur. Estoniya var, Singapur var, Cənubi Koreya var. Mən 5 ən əsas uğurlusunu deyə bilərəm. Bir də Almaniya. İndi bir sadalayacağam, məsələn, ən uğurlular hansılardır. Finlandiya ali təhsil sistemi nəyə görə uğurlu olub? Finlandiya ali təhsil sistemi əsaslanır problem based. Bildiniz? Yəni nəticə həll edə, məsələ həll etmə modelinə. Nəticə həll etmə modeli odur. Nəyə əsaslanır? Problem həll etmə. Problem həll etmə, bəli. Problem həll etmə modeli nədir? Yəni burada tələbə həm öyrənir,
üzr istəyirəm, həm öyrənir, həm tətbiq edir. Və odur. Yəni burada müəllim, mentor və fasilitatordur deyə burada. Bilirsiniz? Tələbə həm də sənayenin içindədir eyni zamanda. Və burada eyni zamanda interdisiplinar yanaşma var. Finland bu modelində. Bax, ta ki biz iqtisadi problemi həll edirik, düzdür? İqtisadi problemi həll etmək üçün biz psixologiyanı da bilməliyik, statistikanı da bilməliyik, riyaziyyatı bilməliyik, fizikanı da bilməliyik. Kimi izah edə bildim? Və bu çox ciddi bu problem həll etmə modeli özünü doğrultub və Finlandiya üzü bir şəkildə dünyanın ən xoşbəxt ölkəsidir. Yəni demirlər ki, 100-cü səhifədən Bəli. Bu Azərbaycanda məsələn bu dəqiqə gedib baxaq da tələbələrin tənqid təfəkkürü çox aşağı. Nəticə əsaslı qərar vermə təfəkkürləri, demək olar ki, 0 səviyyəsində. Məsələn, bir dənə çətin sual verirsən, çətin yox da, bir dənə tənqid düşünmə tələb edən, critical thinking tələb edən. Tələbələr gedir dekana şikayət edir, nə kafedən şikayət edir ki, biz bu mövzunu çətin sual verib, hə, Tural müəllim sualları çətinləşdirib. Biz bu gündəyik. Yəni buna görə də biz Finlandiya mən düşünürəm ki, bizim üçün uğurlu model ola bilər. Digər model Almaniya. Almaniya uğurlu modellərdən nədən ibarətdir? Almaniyada dual təhsil modeli var. Dual təhsil modeli nədir? Orada həm tələbə həm ali məktəbdə olur, həm də ki, peşədə. Yəni ki, 3 gün tutaq ki, universitetdə təhsil alır, 2 gündə onu sənayedə tətbiq edir. Sonra və yaxud da ki, 2 gün universitetdə olur, 3 gündə tətbiq edir və sonda nə qazanır? Sonda elə bir ki, həm işi var bu adamın. Ta ki, Volkswagen gedib təcrübə keçirir, Volkswagen işə götürür artıq sonda. Diplomu da var da. Biz kimi diplomlu işsizlər orası yaranmır da, bilirsiniz necə? Çox gözəl bir sistemdir. Estoniya modelini misal göstərə bilərəm məsələn. Bizə deyirik ki, indi universitetlərdə məsələn rüşvət yığışıb, korrupsiya yoxdur. Onlar boş-boş sözlərdir. Rüşvət sadəcə təmərküzləşib. Bilirsiniz? Rüşvət təmərküzləşib. Rüşvət indi bir dənə rektorlar alır. Əvvəl tutaq ki, prorektor da ala bilirdi, dekan da ala bilirdi, kafedən biri də ala bilirdi, müəllim də ala bilirdi. Rüşvət indi sadəcə təmərküzləşib. Rüşvət indi bir dənə rektor ala bilir. Və rüşvət bizdə yığışmayıb və heç vaxt da yığışmayacaq. Və Estoniya isə tam elektron təhsil modelidir. Elə bil ki, orada nə müəllim tələbəni görür. Bilirsiniz? Nə müəllim tələbəni görmür. Üstəlik tələbə müəllimi görmür, tələbə dekanı görmür, tələbə kafedə müdirini görmür. Tələbə ancaq da elektron Slack modeli var, Moodle sistemi var. Hər şey elektronlaşıb. Yəni bunda məsələn ADA-nın buna modelini göstərmək olar. ADA çox vaxt bundan modeldən istifadə edir. Uğurlu modeldir. Yəni bu həmin zamanda nə mən kağız istifadəsini sevdim. Tələbə girir sisteminə imtahanını verir. Zaten onu detection-dan izləyirlər də. Yəni AI assistant sistemi də var orada. Detection sistemi də var ki, bu köçürməni qarşısını alsın və s. Hər şey orada Estoniyada tam elektron universitet modeli yaradıblar. Singapur və Cənubi Koreya modellərinə gəldikdə, Singapur modeli məsələn, Singapur modelində odur ki, Singapur modelində bu da eyni qaydada. Tutaq ki, bu biraz fərqli modeldir. Burada daha çox texnoparklardır, venture fondlardır. Yəni daha çox tələbə daha çox startapları öyrənir, bildiniz? Startapların tətbiqi ilə öyrənir də burada öz bilik bacarıqlarını təkmilləşdirir. Ancaq Cənubi Koreyada isə biraz daha fərqlidir. Cənubi Koreya daha çox sənaye yönümlüdür. Burada isə daha çox Singapur isə startap yönümlüdür. Və Singapur biləsiniz ki, bu dəqiqə dünyada da bilirik də ən inkişaflı ölkə də demək olar ki, bəli. Və bu da belə. Singapur, Cənubi Koreya, Almaniya sadaladıqlarım da, Finlandiya və mən çünki bunların miksindən bir model yarada bilərik. Bildiniz, bizim heç bir modelimiz yoxdur. Bizim nə strategiyamız var, nə modelimiz var. Ali təhsil haqqında qanun illərdir müzakirə olunur. 5 ildir, 6 ildir Milli Məclisdə qalıb. Güya ki də biz yoxdur, bizdə elmlər doktoru, elmlər namizədi sistemi var axı bizdə. Daşı fəlsəfə doktoru, bir də deyək o sistem birləşəcək. İllərdir müzakirə olunur, 6-7 ildir ortada qalıb. Strategiyamız yox. Konsepsiyamız yox, heç nəyimiz yoxdur. Və də Allahın bundan gedirik də, yəni. Harda qırırlar modeli. Aynen. Buna deyirlər spontan model. Yəni ki, o üstürəm, sonunda bunu deyim, uyğunlaşdırım. Məsələn, yağış yağanda gəlin üstünə torpaq tökər düzələr. O bizlər elədir. Yəni sadəcə bu gündən yaşayan modelidir biz Azərbaycanın ali təhsil sistemi modeli. Doğru. Tural bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun ki, təkrar gəldiniz. Ki, belə bir fürsətimiz oldu. Biz təkrardan müzakirəyə açdıq.